Mən Arusta bu növbəti ərişlərimizdən biri müştərimizə təhvil verdik. Bu kompleks yığıldı ümumilikdə 5 metr yerdə. Manqalımız 18 şişdir. Manqalımızın solunda moyka, sağında ocaq stepes. Bu pes qazdan da işləyir. Odundan da bunu təndir kimi istifadə edilir. Bunun halqalarını çıxardandan sonra öz xüsusi səbəbi var ki, gedir peçin içində təndir kimi istifadə eləmək olur. İçinin stilini bilmək üçün termometr, bu odun atılan qapısı, altında küllüyü, peçin də yanında. İşte kompleksimiz tam hazır vəziyyətdə.